Hörmətli həmkarlar, hər birinizi T-Network'ün könüllü müsahibə verişində salamlayırıq. Hatırladım ki, müəllimlərin sertifikasiyasının müsahibə mərhələsində müəllimlərə dəstək olmaq məqsədi ilə hazırladığımız könüllü müsahib hər həftənin çərşənbə axşamı və cümə günü yayınlanır. Müsahibələr Nazirlər Kabinetinin müəllimlərin sertifikasiyası ilə bağlı qəbul etdiyi qaydalar əsasında hazırlanıb. Müsahiblərimiz də, müsahibə komissiyasının üzvləri də könüllüdürlər. Hər kəsin müsahibəsi individualdır. Fürsətdən istifadə edərək hər kəsi bütün könüllülərimizə bir daha xüsusi təşəkkür edirik. Yeri gəlmişkən daha çox həmkarımızın faydalanması üçün könüllü müsahib proqramını həmkarlarınız ilə bölüşmənizi təklif edirik. Məlumat üçün bildirək ki, müsahibələrimiz onlayn olduğu üçün müsahiblər dərs planlarını və qiymətləndirmə vasitələrini onlayn təqdim edəcəklər. Hansı ki, müsahiblərimiz mövzunu öncədən seçiblər. Məlumat üçün onu da bildirək ki, sertifikasiya prosesində öncədən mövzular açıqlanacaq və müəllimlər istədikləri mövzunu seçə biləcəklər. Yəni, hər kəs müsahibəyə hazır dərslə gələcək. Əziz həmkarlar, bir neçə buraxılışımızı izləmişsinizsə, yəqin sizə daha da aydındır ki, müsahibədə əsas məsələ hansı məqsədlə bu dərsi keçdiyinizi, niyə məhz bu üsullardan istifadə etdiyinizi, niyə bu tapşırıqları verdiyinizi əsaslandırmaqdır. Könüllərimizə cəsarətli addımlarından, həmkarlarının inkişafına töhfə vermək niyyətlərindən dolayı dərin təşəkkür edirik. Biz hazırda bundan öncəki müsahibimizin, könüllü müsahibimizin qiymətləndirəcəyik. Bunu deməli, komissiya üzvlərimiz qiymətləndirmə rubriklərinə əsasən müsahibləri qiymətləndirəcək və ümumi rəylərini paylaşacaqlar. Dəyərli müsahiblər komissiya üzvlərimizə də bir daha təşəkkür edirik. Buyurun, söz sizdədir. Çox sağ olun Cəfər müəllim. Mən də bütün iştirakçıları salamlayıram və iştiraklarından iştirak etdikləri üçün onlara təşəkkürümü bildirirəm. Deməli, biz çərşənbə axşamı iştirak edən könüllü müsahibimizin dərsini bugün dəyərləndirəcəyik. Əvvəlcədən bildirmək istəyirəm ki, müsahibə 5 meyar üzərindən dəyərləndiriləcəkdir. Birincisi, proqram üzrə mövzunu təqdim etmə bacarığı, təhsil alanların qiymətləndirilməsi bacarığı, pedaqoji prosesin təşkili, özünü təqdim etmə və ünsiyyət bacarıqları üzrə müsahibimiz dəyərləndiriləcəkdir. İlk olaraq müəllimimiz Nigar Məmmədovanın deməli, proqram üzrə mövzunu təqdim etmə bacarığından başlamaq istəyərdim. Müəllimimiz öz dərsi üçün 3 standart seçmişdi və hər standart üçün də bir məqsəd müəyyən etmişdi. Müəllimin seçdiyi standart 1-2-2 həyatda gördüklərindən verilmiş atalar sözünə uyğun nümunələr gətirir standartı idi. Buna görə seçdiyi məqsəd isə aşağıdakı kimi idi. Şeirə şəxsi münasibət bildirir, həyatda şahid olduğu hadisələri şeirlə əlaqələndirir, atalar sözlərindən nümunə gətirir. Burada məqsəd standarta görə düzgün qiymətləndirilməyib. Çünki düzgün təyin olunmayıb. Çünki məqsəddə artıq bir neçə fəaliyyət əlavə olunub və bu həmin məqsədin reallaşdırılmasını ağırlaşdırıb. Eyni ilə də ikinci standartda cümlənin məqsəd və intonasiyaya görə növlərini müəyyən edir və müəllim bu standarta görə məqsədini aşağıdakı kimi ifadə eləmişdi dərsi üçün. Cümləni məqsəd və intonasiyaya görə fərqləndirir, müvafiq durğu işarələrindən istifadə edir. Yəni, eyni qayda, burada da müəllim eyni yanaşmanı burada da göstərib və artıq fəaliyyətlər əlavə eləyib məqsədə. Bu da yenə də məqsədin reallaşmasını ağırlaşdırıb.
Üçüncü standart müəllimin seçdiyi standart isə 3-1-2 dinlədiyi və oxuduğu mətnin qısa məzmununu yazır. Bu standart üzrə də müəllimin təyin etdiyi məqsəd aşağıdakı kimi idi. Şeiri ümumiləşdirərək yazır, nəticə çıxardır. Eyni yanlışlıqlar burada da öz əksini tapıb, göründüyü kimi də, yəni müəllim standartlardan məqsədləri təyin edərkən əlavə fəaliyyətlər o məqsədlərin içərisinə, yəni əlavə edib və bu da həmin məqsədə çatmağı çətinləşdirib. Eyni ilə də məqsədlər də düzgün müəyyənləşdirilmədiyindən dərsdə dərs üçün təyin olunmuş fəaliyyətlər də effektsiz qaldı. Yəni məqsəd düz olmadığından qalan bütün fəaliyyətlər öz əhəmiyyətini itirmiş kimi yəni oldu reallıqda. Deməli, müəllim bizə öz dərs üsulu kimi, təlim üsulu kimi BB və klasterdə elan eləmişdi, qeyd eləmişdi ki, bunlardan istifadə eləyəcək. Klasterdən istifadə olunsa da BB-dən istifadə, müşahidə olunmadı. Buna görə də yəni qiymətlən proqram üzrə mövzunun təqdim etmə bacarığı üzrə müəllim birinci səviyyə ilə qiymətləndirildi. Bu səviyyə bu meyar üzrə də yəni alınan ballar 3 mislinə vurulduğu üçün müəllimin ümumi qazandığı bal bu bölmədə 3 bal oldu. Təhsil alanların qiymətləndirilməsi meyarı üzrə isə nəticələrini diqqətinizə çatdırmaq istəyərdim. Müəllim təlim nəticəsi üzrə meyarları təyin eləməkdə çətinliklər yaşadı deyə bilərik. Dərsin əvvəlində meyarlar qiymətləndirmə meyarları açıqlanmamışdı. Məqsədləri ölçmək üçün ümumiyyətlə, meyarlar təyin olunmamışdı. Müəllim sadəcə qrup işi üçün qoyduğu meyarları təqdim etdi bizə. Bu meyarların özü də ölçülə bilən deyildi. Məsələn, belə bir meyarlar var idi qiymətləndirmə deməli, rubrikinin içərisində. Məsuliyyəti öz üzərinə alır, yoldaşlarına qulaq asır. Bu meyarlar, yəni qrup işi üçün belə, yəni ölçülə bilən deyildi. Müəllimə deməli diaqnostik qiymətləndirmə ilə bağlı verilən sualı müəllim düzgün cavablandırmadı. Çünki diaqnostik qiymətləndirmənin nəticələrinə görə müəllim əgər orada bildirsəydi ki, öz planlaşmasında dəyişikliklər eləyəcək, bunu nəzərə alacaq ki, həmin şagirdlər hansısa standartın reallaşması, yəni şagirdlərin təlim prosesində hansısa standart reallaşmayıb və buna görə onu öz planında nəzərə alacaq, bu düzgün cavab olacaqdır. Amma müəllim təəssüf ki, bunu ifadə eləyə çatdıra bilmədi bizə. Digər bir məsələ konstruktiv rəylə bağlı. Deməli, müəllimə verilən sualda əgər müəllim bizə cavab olaraq desəydi ki, şagirdə həmin cümləni yenidən oxumasını, intonasiya ilə oxumasını xahiş edərdim və ona deyərdim ki, cümləni yenidən intonasiya ilə oxu, öz səhvini tapacaqsan. Yəni, orada bildiyiniz kimi konstruktiv rəy şagirdə hara getməli olduğunu, nəyə diqqət yetirməli olduğunu, yəni inkişaf üçün hansı istiqamətə getməli olduğunu göstərməlidir. Burada müəllimin cavabı tam ifadə etmədi sualın məğzini. Formativ qiymətləndirmə ilə bağlı verilən suala da müəllim düzgün cavab verə bilmədiyinə görə qiymətləndirmə üzrə də müəllimin balı birinci səviyyə ilə qiymətləndirildi. Bu da 2 mislinə vurulduğu üçün müəllimin qiymətləndirmə üzrə balı 2 balla qiymətləndirildi. Pedaqoji prosesin təşkili meyarı üzrə dediyim kimi BB-dən yazmışdı ki, müəllim istifadə eləyəcək, amma orada deyim ki, bu məqsədləri üçün müəllim qoyduğu məqsədlər üçün BB-nin istifadəsi ümumiyyətlə uyğun deyildi. Müəllimin bütün siniflə verdiyi iş
adlan tapşırıq da fərdi iş hesab oluna bilərdi. Çünki müəllim tapşırıq belə idi, mətnin mənasına uyğun olaraq atalar sözüdür. Bunu hər bir şagird fərdi deyəcəkdi. Əgər müəllim o tapşırığı qoysaydı ki, atalar sözü, bu mövzu üzrə atalar sözü haqqında bir poster hazırlayın, bu bir kollektiv iş, bütün siniflə iş adlandırmaq olardı. Diferensiallaşma üzrə verilən suala müəllim öz cavabında mən elə bildim ki, artıq düz cavab verəcək, çünki dedi ki, qrup işinə cəlb eləyərdim, amma arxasında cavabının strateji uyğunlaşma ilə ənənəyə uyğun olaraq cavab verməsi biraz anlaşılan deyildi. Müəllimin deməli, planlaşmada verdiyi tapşırıqların, fəaliyyətlərin hansı məqsədə xidmət elədiyini soruşduqda da müəllim bu suallara cavab verməkdə çətinlik çəkdi. Pedagoji prosesin təşkili meyarı üzrə də müəllim birinci səviyyə ilə qiymətləndirilir. Eyni ilə də o iki üzrə vurulduğu üçün müəllimin bu meyar üzrə iki bal toplamış oldu. Özünü təqdim etmə meyarı üzrə isə müəllim özünü təqdim edərkən təhsili işi haqqında məlumat verdi. Nitqi aydın idi, səlisi idi. Bu meyar üzrə müəllim ikinci səviyyə üzrə qiymətləndirildi və bu meyar üzrə toplam balı 4 oldu. Buyurun, indi mən hörmətli psixoloqumuzdan xahiş edəcəm ki, ünsiyyət üzrə öz dəyərləndirməsini bizə təqdim etsin. Hörmətli psixoloqumuzdan xahiş edəcəm ki, qoşulub çıxıb yenidən qoşulsun zəhmət olmasa. Yəqin ki, bir problem var hər halda. Biz sizi gözləyirik. Buyurun. Tamamlayıram. Üzürlü sayın, internet problemi yarandı. Hörmətli müəllimlərin hər birini salamlayıram. Bizi izləyən hər kəsi salamlayıram. Mənim buradakı vəzifəm ünsiyyət bacarığını, müəllimin peşə yaralığını, emosional vəziyyətini qiymətləndirməkdir. Müsahibə zamanı müəllimin dinləmə bacarığı normal idi, lakin müəllimin həyəcanı hiss olunurdu. Təqdim olunan sualları cavablandırmada çətinlik çəkir. Müxtəlif situasiyalarda qərar qəbul etmədə çətinlik çəkirdi. Bəzi məqamların müəllimin həyəcanlı olması səbəbindən baş verdiyini düşünürük və bu səbəbdən də bəzi məqamları qeyd etmək istəmirik. Lakin Nigar müəllimi ünsiyyət zamanı oponentin sözünü kəsmir, müxtəlif situasiyalarda təmkinli davrana bilir. Bu əslində bir çox yaxşı xüsusiyyətlərdən biridir. Ünsiyyət zamanı müəllimin ünsiyyət bacarığını müəyyən etmək üçün Nigar müəllimiyə ilk olaraq təlimdə geri qalan şagirdlərlə işin təşkili barədə sual verdim. Sinifinizdəki 20 şagirddən zəif nəticə göstərən 5 şagirdə yanaşma tərziniz necə olacaq deyə sual ünvanladım. Nigar müəllimə suala lakonik şəkildə cavab verdi. Bu, uşaqlara fərdi yanaşacağımı bildirdi. Lakin bizim bu sualı verməkdə məqsədimiz o idi ki, fərdi yanaşma dedikdə müəllim nəyi nəzərdə tutur? Müəllim onu açsın, lakin müəllim onu açmadı. Bəli, cavab çox qısa olsa da düzgün yanaşmadı. Lakin müəllim fərdi yanaşma tərzini həmin şagirdlərlə hansı şəkildə, hansı formada işləyəcəyini izah etmədiyi üçün bizim müəllimin şagirdlərlə olan ünsiyyət bacarığını üzə çıxarmamıza mane oldu. Nəzərə alsaq ki, hər bir uşaq individualdır və müəllim şagirdlərin hər birinə fərdi yanaşmalıdır. Müəllim hər bir şagirdin temperament tipini, fərdi psixoloji xüsusiyyətlərini, onun problemlərini, zəif nöqtələrini bilməli, fərqliliklərini nəzərə almalı və onların hər birinə fərdi yanaşmalıdır. Bütün bunları bilmək və həyata keçirmək müəllimin yüksək səviyyədə pedagoji ustalığının göstəricisidir. Unutmamalıyıq ki, təlimdə geri qalan şagirdlərlə işin təşkili zamanı müəllim məktəbin psixoloqundan da dəstək almalıdır. Çünki təlimdə geri qalmanın müxtəlif səbəbləri meydana çıxa bilər. Şagirddə diqqət əskikliyi, qavramada zəiflik, hafizədə zəiflik və ya
Şagirddə ola bilər emosional sferada problem ola bilər. Bu zaman məktəbin psixoloqunun dəstəyi vacibdir. Sonra Nigar müəllimə bu şagirdlərin valideynləri ilə sıx əməkdaşlıq edəcəyini vurguladı. Bəli, bu çox doğru yanaşmadır. Statistikada göstərir ki, təlimdə geri qalan şagirdlərlə işin düzgün təşkili, onların valideynləri ilə sıx əməkdaşlıq çərçivəsində formalaşdırılan neçə-neçə şagirdlər sonradan ən yaxşı oxuyan şagirdlər cərgəsinə qoşulublar. Sonra Nigar müəllimədən məktəbə qədər yaş dövrünün hansı yaşları əhatə etdiyini və bu yaş dövründə aparıcı fəaliyyət növünün hansı fəaliyyət növü olduğunu soruşdum. Nigar müəllimə bu sualları düzgün cavablandırdı. 3-5 yaşı əhatə etdiyini, aparıcı fəaliyyət növünün oyunlar olduğunu bildirdi. Lakin kiçik bir düzəliş etmək istərdim ki, məktəbə qədər yaş dövründə aparıcı fəaliyyət növü oyunlardır, bəli, amma rollu oyunlardır. Çünki oyunların müxtəlif növləri olduğunu nəzərə alsaq, burada aparıcı fəaliyyət növü bu yaş dövründə rollu oyunlar olur. Sonra müəllimdən kiçik məktəbli yaş dövrünün hansı yaşları əhatə etdiyini, Jean Piaget'in nəzəriyyəsində bu yaş dövrünün hansı mərhələ olduğunu, bu yaş dövrü üçün uşaq üçün avtoritetin kim olduğunu soruşduq. Bu sualları verməkdə məqsədimiz müəllimin işlədiyi şagirdlərin yaş dövrlərinin psixoloji xüsusiyyətləri ilə bağlı nə qədər məlumatlı olub olmadığını müəyyən etmək idi. Müəllim kiçik məktəbli yaş dövrünün düzgün cavablandırdı. Bu dövrün 6, 11, bəzən 12 yaş olduğunu vurguladı. Lakin bu dövrdə uşaq üçün avtoritet şəxsin kim olduğunu düzgün cavablandırmadı. Avtoritet nüfuz sahibi, nüfuzlu adam, etibar edilən səlahiyyətli şəxs deməkdir. Kiçik məktəbli yaş dövründə uşaq üçün avtoritet şagird deyil, məhz müəllimin özüdür. Məktəbə qədər yaş dövründə uşaq üçün avtoritet valideyn olsa da, kiçik məktəbli yaş dövründə avtoritet müəllim olur. Bu sualın ardınca situativ sualla müəllimiyə müraciət etmək istədim. Lakin zamanımız bitdiyi üçün situativ sualımı səsləndirə bilmədim. Müəllimin 20 dəqiqəlik müsahibəsini müşahidə etdiyim zaman onun həyəcanlı olduğu açıq şəkildə nəzərə çarpırdı. Həyəcan məsuliyyətin göstəricisidir. Düşünürük ki, bu müsahibə Nigar müəllimə və bir çox müəllimlər üçün bir təcrübə oldu. Uğura aparan yolda insan bir çox maneələrlə, çətinliklərlə üzləşir. İnanırıq ki, Nigar müəllimənin bu müsahibəsi onun iş fəaliyyətində daha yaxşı, peşəkar müəllim olmasına səbəb olacaq. Nigar müəlliməni qiymətləndirək, Nigar müəllimənin ünsiyyət bacarığını 2 balla qiymətləndiririk. Təşəkkür edirəm, buyurun. Teşekkür ederim. Böylelikle müəllimimizin müsahibə balı on üç bal təşkil etdi ve nəticədə yani keçməmiş hesab olunur müsahibəni. Teşekkür ederiz değerli komisya üzvlerimiz. Bir daha size minnettarlığımızı bildiririk. Tabii ki bu bir tecrübedir ve eminim ki inkişaf için hemşe bir sebep var ve bu aynı zamanda müəllimlerimizin özünü güzgüdə görmesi, ümumiyyətlə onlar bu suallar karşısında necə cevap verirler diye bir təcrübə mübadiləsi dərsində. Bir daha size teşekkür ederiz. Çok sağ olun koşulduğunuz için ve icazenizle biz indi diğer nöbeti könüllü müsahiblerimizle başlamak istedik ve ümumiyyətlə qeyd edək ki, könüllü müsahib olmak isteyen ibtidai sinif müəllimləri Network'ün Facebook sayfasının mesaj hissəsinə yaza bilərlər. Həmkarlarınızın da faydalanması için könüllü müsahibi öz Facebook dostlarınızla paylaşmayı unutmayın, aziz həmkarlar. Ve indi isə bizim deməli, könüllü, digər könüllü müsahiblərimizlə müsahibəyə başlamaq istəyirik. Değerli psixologumuza teşekkür ederim. Çok sağ olun. İnşallah növbəti dəfələrdə sizinlə yenidən görüşərik. Bizim sağ olun. Bizim könüllü müsahibimiz Şəhla Aşumovadır. Buyurun Şəhla xanım. Və digər psixoloqumuzdan da xahiş edəcəm ki, o da öz kamerasını və səsini açsın, zəhmət olmasa. Buyurun Lətifə xanım, söz sizindir və bizim müsahibə üçün vaxtımız 20 dəqiqədir. Təşəkkürlər.
Çox sağ olun, təşəkkür edirəm. Salamlayıram Şəhla müəllimi və meyarlar düşünürəm ki, artıq dəfələrlə təkrarlamışıq aydındır. Vaxt itirmədən biz öz müsahibəmizə başlaya bilərik. Sizdən xahiş edəcəm ki, deməli proqram üzrə öz mövzunuzun təqdimatını bizə təqdim eləyəsiniz. Buyurun, söz sizindir. Bu akşamımız xeyir. Hər birinizə gözəl layihəni ərsəyə gətirdiyiniz üçün çox təşəkkür edirəm. Çünki biz müəllimlərə həqiqətən çox yararlı olur belə layihələr. Zəhməti olan, əziyyəti olan hər kəsə minnətdaram. Mən Əliyeva Şəhla İlqan qızım. Deməli 6 ildir pedagoji fəaliyyətlə məşğulam. 2016-cı ildə müəllimlərin işə qəbulu imtahanından 53 balla keçmişəm. Müsahibədə iştirak etmişəm və hal-hazırda 322 nömrəli tam orta məktəbdə ibtidai sinif müəlliməsi həm də metodi birləşmə sədri kimi fəaliyyət göstərirəm. Bu fəaliyyət dövründə bəzi yeni layihələri də belə deyim, imza atmışam. Keçən il, keçən il, yəni bu tədris ilində 3-cü, 4-cü və 5-ci siniflərdə mantiq yarışmalarının suallarını tərtib etmişəm. Monitorinqlər 3-cü, 4-cü siniflərdə aparmışam. Sonra oxuyub qavramı üzrə yeni layihəyə ərsəyə gətirmişik və onun belə deyim, tərtibi, səs yazısı, təşkili və fəal iştirak etmişəm. Belə. Buyurun, davam edin. Mövzunu zəhmət olmasa. Aha, öz təqdimatınızı. Mövzunun təqdimatını nəzərdə tuturam. Bakı Şəhər Xızır rayonu 322 sayılı tam orta məktəb İbrahim Azərbaycan adına 4 ev sinifi sinif müəllimi Aşmova Şəhla. Fənnimiz riyaziyyat, çox bucaqlı sahəsi. Standart 3-2-1 çoxbucağın perimetri və sahə anlayışlarını başa düşdüyünü nümayiş etdirir. 4-2-8 sahə və perimetrin tapılmasına aid məsələlər tərtib və həll edir. Mövzu çoxbucağın sahəsi məqsədimiz sahənin kvadrat vahidlərlə ifadə edildiyini başa düşür. Sahə üzərində qurulmuş müxtəlif məsələləri həll edir. Düzbucağının sahəsini düsturdan istifadə etməklə hesablayır. İnteqrasiya, həyat bilgisi 2-3-1, dövlətin əlamətlərini, ərazi, ordu, milli pul, rəhbər, paytaxt sadalayır. İş forması qruplarla və kollektiv. İş üsulları. Üzr istəyirəm, mən bura meyarı alıb eləmişdim. Aha, meyarlar sahə vahidlərini tanıyır, verilmiş ölçülərə uyğun bucaqları qurur, düzbucağın sahəsini kvadrat vahidlərlə hesablayır, sahə üzərində qurulmuş müxtəlif məsələləri həll edir. İş üsulları, beyin həmləsi, resurslar, dərslik, iş vərəqləri, tamətan lövbə, kompüter, təchizat, metrə, xətkeş, karandaşlar, motivasiya. Mən daha çox dərslərində əyanlı vəsaitlərdən istifadə etdiyim üçün bu indi xüsusi hazırlaşmışam. Burada mən özüm də qeyd eləmişəm ki, müəllim əlində şar ilə uşaqlara müraciət edir. Uşaqlar, sizcə bunun içində nə ola bilər? Uşaqlar cavab verir, hava, zər, qar və s. Uşaqlar, şarın daxilindəki hava nəyi təşkil edir? Məsələn, deyirlər, məyyə sahəni, səni. Uşaqlar, sahə dedikdə nə başa düşürsünüz? Məsələn, deyirlər, torpaq sahəsi, yer, bağ sahəsi, ev, hansı əşyanın iç hissəsi və s. Şarı hansı, uşaqlar, baxın, bu şarı hansı figura bənzədirsiniz və həmin figurun sahəsini tapmaq mümkündürmü? Uşaqlar cavab verir, məsələn, oval, kürə,
dairə vesaire. Ancaq onun belə deyim, sahəsini tapmaq mümkün deyil. Çünki oturacaqlar olmalıdır bizdə ki, sahəni tapa bilək. Başqa hansı bucaqları tanıyırsınız? Cavab verirlər. Üç bucaq, kvadrat, düz bucaqlı vesaire. Bəs nəyə görə uşaqlar bunlar çox bucaqlı hesab olunur? Onlar da deyirlər ki, məsələn, onlar iki və daha artıq bucağı var, təpə nöqtəsi var, tirləri var və bunlara nəzərən onlar çox bucaqlı hesab olunur. Məsələn, hansı çox bucaqlardır? Üç bucaq, düz bucaqlı üç bucaq, kvadrat, düz bucaqlı, rumb, trapesiya vesaire. Düşünürəm ki, biraz vaxtı nəzərə alın. Detallara girsək biraz çatdırmaq Baş. çətin olacaq. İrəliyin, biz sizin təqdimatınızda izləyirik yazdıqlarınızı. Davam edin zəhmət olmasa. Uşaqlar, tədqiqat sualı varmışam ki, müxtəlif formalı fiqurların sahəsini hansı yollarla tapmaq olar? Tədqiqatın aparılmasına keçirik. Usta gördüyümüz bu sahəni əvvəlcə hasara almaq istəyirəm. Usta gördüyümüz bu sahəni əvvəlcə hasara almaq, daha sonra isə bu sahəyə kvadrat formalı metlaq döşəmək istəyir. Gördüyümüz sahəni. Gəlin bu işdə ustaya kömək edək. Gördüyümüz sahəni hasara almaqdan əvvəl, gəlin bu sahənin perimetrini tapaq. Perimetr düsturunu kim söyləyər? Uşaqlar öz şərhlərini bildirirlər. Şagirdlər verilən sahənin perimetrini tapır. Bilirik ki, Aydındır. Biz müəllimə özür istəyirəm. Mən oxuya bilirəm. Yəni çox aydın görünür. Oxuya bilirəm onları. Növbəti mərhələyə keçin zəhmət olmasa. Növbəti slayda keçin. sonra düz bucağın sahəsinin tərəfi 1 metr olan kvadratın sayına görə tapa bilərik. Şagirdləri mən lövhəyə dəvət edirəm və onlar Prometan lövhədə bu 1 metrdə olan kubları çərçivənin içinə yığırlar, topluyorlar. Sahəyə neçə kvadrat formalı metlaq yerləşdi? Hər hansı fiqurun sahəsini hesablamaq üçün tərəfin müəyyən uzunluqda olan kvadrat sahə vahidi qəbul edilir və onun verilmiş fiqurda neçə dəfə yerləşməsi müəyyən olunur. Gördüyünüz kvadrat metlağın tərəfi 1 metr olduğu üçün deyəcəyik ki, 1 metlağın sahəsi 1 kvadrat metrdir. Beləliklə otağın sahəsi 24 kvadrat metrdir. Düz bucaqlı və ya kvadrat formasında olan Aydındır. bir sahəsini ondan sonra mən keçirəm qruplarla işə, təlim tapşırığının yerinə yetirilməsi. Qrup birəm, belə bir tapşırıq verirəm. Verilmiş fiqurun sahəsini kvadrat vahidlərlə Siz ifadə slaytları edin. değişin zəhmət olmasa. Yəni şifahi danışırsınız, slaytları değişin ki biz aydın görə bilək. Yəni, yəqin ki, görünür. Mən artıq bu Görünür, qrup 2 sadəcə slaydı. slaytlar değişmir. Bəli, qrup 2 slaydındayım. Və üzr istəyirəm. Bu Onu qrup yaxşı 1 slaydı. görmürük. Görmüşsünüz. Siz slaydı biri saxlamışsınız da, yəni digərlərinin açıq paylaşın bizə. Mən hal-hazırda 9-cu Siz slaydayım. hal-hazırda 5-cidəsiniz, səhv eləmirəmsə, tədqiqatın aparılması diye bir slaytda kalmışsınız. İnternetin zəifliyindən o irəli gəlir. Mən hal-hazırda 8-ci və 9-cu slayddayam. Biz təəssüf ki onu görmürük. Biraz çətinlik yaradır. Mümkündürsə siz slaydınızı təqdimata bağlayın, yenidən paylaşın. Və beləliklə çətinlik yaradan qalxacaq. Zəhmət olmasa yenidən paylaşın. Yəqin ki bu müddətli müsiflərimiz vaxta nəzər alacaqlar. Görünür. Aydındır. Belli görünür. Devam edeyim. Biraz heyecanlı nəzərə alın çünki bu qrup birə tapşırığı verəndə deməli verilmiş fiqurun sahəsini kvadrat vahidlərlə ifadə edin. Mən onlara belə bir kutudan istifadə edirəm. Uşaqlar, gördüyünüz bu düz bucaqlı formalı kutu
qutuda, yəni gördüyünüz kimi bu yumurta qutusudur. Burada uşaqlar tapmaq üçün daha asan üsul var sahəni tapmaq üçün. Biz enində olan, belə deyim, bunları kvadrat vahid kimi görsək, 1, 2, 3, 4, 5 enində, uzunluğunda isə 1, 2, 3, 4, 5, 6 kvadrat vahid görsək, enini uzunluğuna vuraraq bu yumurta qabında 30 yumurta yerinin olduğunu, yəni çox asan üsulla biz tapa bilərik. Sonra qrup 2-yə keçirən suallarına müxtəlif formalı fiqurları düzgünlüklara bölməklə sahəsini tapa bilərik. Dərslikdəki nümunaya baxın və verilmiş fiqurların sahəsini tapın. Aha, aydındır, tapşırıq aydındır. Keçin, irəliyin zəhmət olmasa. Növbətiyə keçdim. Qrup 3-ə də rənglənmiş və rənglənməmiş hissənin neçə kvadrat vahid olduğunu müəyyən edin. Aydındır, yəni perimetrin, sahənin tapılması ilə bağlı qruplara müəyyən tapşırıqlar vermişsiniz, elə deyil mi? Aha, irəliyin zəhmət olmasa. Sonda qruplar tapşırıqları verdikdən sonra məlumat mübadiləsinə keçirik. Qrup iştirakçıları öz aralarında düşünərək tapşırıqlar əsasında fikir mübadiləsi aparırlar. Sonra məlumat müzakirəsi qrup liderləri qrup işlərini təqdim edirlər. Qrup işləri müzakirə olunur. Qruplar bir-birinin gördüyü işlərə fikir və münasibətini bildirirlər. Ümumiləşdirmə və nəticə qrupların təqdim etdiyi işlər sistemləşdirilir. Tədqiqat suallarının ətrafında müzakirələr, fikirlər ümumiləşdirilir. Düzbucaqlı və kvadratın müxtəlif tərəfli düzbucaqların sayısını tapmağın müxtəlif yollarla şagirdlər tərəfindən müəyyən olunur və mənimsənilir. Yaradıcı tətbiq etmə hər bir qrupa metrə verilir. Qruplardan hər biri sinifdəki düzbucaqlı və kvadrat formalı əşyaların tərəfini ölçür və sahəsini tapır. Müəllim hər qrupa bir əşyanı ölçməyə tapşırır, sonda isə sinif otağının sahəsi tapılır. Qiymətləndirmə və qruplar əvvəlcədən müəyyən olunmuş meyara əsasən qiymətləndirilir. Aha. Qiymətləndirməyə keçirsiniz? Qiymətləndirməni mən əvvəldə qoymuşdum, amma bu belə deyim də, sonradan ikinci slaytda keçdim. Bəs burada yəni səviyyələr biz necə müəyyənləşdirəcəyik? Siz uşaqların... Birinci səviyyəmiz, ikinci səviyyəmiz, üçüncü və dördüncü səviyyəmiz. Qruplardakı birinci qrup, ikinci və üçüncü qrup. Sahə vahidlərini tanıyır birinci səviyyədir. Verilmiş ölçülərə uyğun bucaqlar qurur. İkinci səviyyə düzbucağın sahəsini kvadrat vahidlərini hesablayır. Üçüncü səviyyə, dördüncü səviyyədə sahə üzərində qurulmuş müxtəlif məsələləri həll edir. Düşünmürsünüz ki, bunlar hamısı fərqli bacarıqlardır? Yəni, məsəl üçün, tutalım yazmasız. Bunların hamısını qrupların, verdiyim tapşırıqlarda tutulmuşam, yəni bu meyarlar. Aydındır. Yaxşı, zəhmət olmasa deyin, şarı hansı məqsədlə sahə, yəni sahə, perimetr ölçmək üçün istifadə elədiniz? Şarın özdə ki, siz deyirsiniz ki, daxilində nə var, onu nə qədər tutur sahəsi. Bu, sizcə uyğun bir nümunədimi şagirdlər üçün? Sizcə bu həcm üçün daha uyğun deyilmi? Bəli, həcm, pul, yəni mən fəzə fiqurlarını keçəndə uşaqlar onların istədik yəni sizin məqsədiniz, sizin məqsədiniz bu dərs üçün siz əvvəldə qeyd eləmişsiniz, elə deyilmi? Perimetri hesablayır, düsturla sahəni tapır. Yəni, sizin fəaliyyətləriniz də o məqsədə uyğun getməli idi. Bir də bir məsələni deyim sizə. Düzbucaqlı, çox hansı düzbucaqlıları siz misal gətirdiniz? Biz dediniz ki, şarın sahəsini ölçməli üçün oturacağı olmalıdır. Yəni, bunlar çaşdırmır mı belə ifadələr şagirdləri? Əvvəlki dərslərdə biz onlara toxunmuşuq. Yəni, şagirdlər artıq bunları, belə deyim, mən artıq bu motivasiyanı quranda onlar müəyyən bilikləri artıq yiyələndirlər. Onlar ikinci və üçüncü sinifdə bunları keçiblər. Ona görə onlar təkrar. Aydındır. Bir zəhmət olmasa bu sual cavablandırın.
Deməli, siz orada refleksiya və qiymətləndirmə qeyd eləmişsiniz. Refleksiyada nə bildirməlisiniz şagirdlərə, nə deməlisiniz? Refleksiya bölməsi yazmışsınız orada, qiymətləndirmə və refleksiya. Refleksiya bizim keçdiyimiz dərslərdən. Yox, mən nəzəriyyəsini istəmirəm. Bu dərs üçün nə soruşacaq, nə inəyəcəksiniz? Bu dərs üçün. Hansı ucaqları tanıyırsınız? Yəni, sonra keçdiyimiz dərslərdən hansı ucaqlarla tanışsınız? Bu ucaqların, belə deyim, aydındır. Biz bu sahədə necə tapa bilərsiniz? Aydındır. Şagirdlərinizdən iki nəfər düz bucaqlının sahəsini taparkən səhvlərə yol verir. Yəni, perimetr kimi bəzən, yəni düz bucaqlını kvadrat kimi hesablayır. Məsələn deyimdə, düz bucaqlını kvadrat, hər iki tərəfi bərabər götürür. Siz onlara həmin səhvi aradan qaldırmaq üçün hansı konstruktiv rəy verərdiniz? Mən onların təklikdə, fərdi şəkildə yəni, çalışaram ki, dərsdən sonra da saxlayıb onlara belə deyim, izah edir. Səhv edir, tapa bilmir. Həm də mən daha çox onu bir neçə üsulla istifadə edirəm. Ya lövhədə çəkərək ki, məsələn, perimetri onun ətrafını biz hesablayırıq. Perimetr deyəndə ətrafını düşünə bilərik. Tutaq ki, hansısa bir torpaq sahəsinin hasarı hissəsi, kənarını. Ancaq sahə deyəndə isə onun enini, uzununa, yəni... Aydındır. Sinfinizdə 3 həddindən artıq riyazi təfəkkürü yüksək olan şagird var. Onlarla işi necə qurardınız? Onlara daha belə deyim, üstün tapşırıqlar verərdim ki, onların inkişafı daha çox qənaətbəxş olsun. Bəli, bugün məqsədiniz, qeyd eləmişdiniz məqsədinizi, dərsiniz bitdi. Biz necə müəyyənləşdirə bilərik ki, sizin dərsiniz uğurlu oldu? Yəni, siz özünüz necə müəyyənləşdirərsiniz ki, siz öz dərsinizdə, yəni real dərsdə necə müəyyənləşdirərsiniz ki, bugün mənim bu dərsim uğurlu oldu? Şagirdlərin əlbəttə ki, qavramasından mən necə müəyyənləşdirəcəksiniz onu? Onu qiymətləndirməklə müəyyənləşdirəcəm. Yəni ki, özləri də bir-birlərini qiymətləndirə bilərlər. Şagirdlərin öz öhdəsinə də buraxa bilərlər. Aydındır. Bir sualım son, bu hissədə son sualımdır. Formativ qiymətləndirmə meyarlarını hazırlayarkən prioritet nə götürürsünüz? Sizin üçün əsas mayak nədir? Mənim üçün əsas mayak uşaqların... Yəni, müəllim üçün formativ qiymət, ümumiyyətlə formativ qiymətləndirməni hazırlamaq üçün əsas nəyi götürməliyik? Uşaqların gündəlik, belə deyim, qiymətlərinin izlənilməsini izləyirəm daha çox və onların... Aydın, təşəkkür edirəm. Təşəkkür edirəm. Buyurun, hörmətli psixoloqumuz, buyurun, davam edin. Axşamınız xeyir, xanım. Şəhla müəllimə. Səsim gəlir. Bəli. Eşidilir səsim, yaxşı. Hamınızı salamlayıram mən də, dinləyiciləri də, izləyənləri də, hörmətli müəllimimizi də və Şəhla müəlliməni də. Cəsarətinizə görə sizə alqışlayıram ən birinci. Gəncsiz, yəni 6 illik təcrübə həqiqətən sizə görə çox böyük görünə bilər, amma müəllimlik peşəsi həqiqətən illərin fədakarlığını tələb eləyən bir peşədir. Sizə uğurlar arzu eləyirəm bu yolda. Siz başlanğıcda biraz səs yaxşı gəlmədi deyə. İbtidai sinif müəlliməsisiniz müəllimə? Mən yaxşı çıxa bilmədim. Aha, çox gözəl, çox gözəl. Riyaziyyat ruhlu bir müəlliməsisiniz, yoxsa bir fərq qoyursunuz mu? Hər ikisini daha çox sevirəm, amma
Riyaziyyatı daha uğru dildə çatdırmağı sevirəm. Çünki şagirdlər daha çox riyaziyyat fənninə zəiflik göstərirlər. Onların qavraması riyaziyyatdan daha çox aşağı olduğu üçün, yəni çalışıram ki, bunu daha sadə, asan üsulda çatdıra bilim şagirdlərə. Anladım. Əyaliliyi çox sevirsiniz, hiss olunur. Dərsinizdən də göründü. Mən də sizə belə çox maraqlı bir sual vermək istəyirəm. Biraz yaradıcı deyim. Əyalilik olacaq, amma əşyavi biraz. Təsəvvür edin ki, bir yeni bir planet yaradılıb qalaktikada. Fərqi odur ki, yer kürəsinin insanlarının orada yaşamaq hüququ var. Sadəcə olaraq insan olaraq yox. Ya bir əşya, ya bir heyvan, başqa bir canlı olaraq. Siz nə olaraq o planetə getmək istəyərdiniz? Mən gül olmaq istəyirəm. Ətrafı gül olmaq istəyirəm. Ətir saçım, hamı mənim sevsin. Belə. Çox gözəl. Çox gözəl seçimdir. Müəllimlik xarakterinizdə nə isə dəyişib mi? 6 ildir, yəni. Əvvəlki əksinə xarakterimi daha çox, belə deyim, üzə çıxarır. Daha çox fədakarlıq eləmək, daha çox xeyirxahlıq eləmək, daha çox uşağın həyatına toxunmaq istəyirəm. Onların gələcəyində iqtidar sevməlməsi elədir ki, bir iz qoyur. Yəni, istəyirəm ki, onların yaddaşında, onların həm psixoloji vəziyyətində, hansısa bir çıxılmaz, belə deyim, addımlarında mənim bir rolum olsun. Yəni, o zaman bir sualıma da cavab verin. İbtidai sinif müəlliminin, hamımız bilirik, uşaqların həyatında rolu mühümdür. Etməməli olduğu hərəkətlərin sadəcə üçünü sadalıyıb. İbtidai sinif müəlliminin etməməli olduğu. Bəli, nəyi etməməli? Deyirsiniz ki, iz qoyub. Yəni, yanlış iz qoymamaq üçün nəyi etməməliyik? Sadəcə üçünü, vaxtımız çox azdır. Ona görə məsələn, daha çox, belə deyim, danlama, yəni, mən danlama mövqeyi deyiləm. Yəni, mən daha çox rəğbətləndirmə üsulundan istifadə edirəm, şagirdləri ruhlandırma. Məsələn, mənim sinifimdə elə zəif şagirdlər var ki, görürəm, onların güvənə ehtiyacı var. Və mən onları tərifləyərək, bəzən başqa uşaqlara hansısa bir cüzi bir müsbətini o qədər böyüdüb, onları gözəl göstərirəm ki, yəni onlar da ruhlanırlar. Yəni bu şey, birincisi müəllim danlamamalıdır şagirdləri və başqa şagirdlərin arasında onları alçaltmamalıdır. Bu bir. Bunu qətiyyən sevmirəm, qəbul eləmirəm. İkincisi, valideynlərlə münasibətdə sıx münasibətdə olmalıdır. Elə bir müəllimlər var ki, yox, bəzən... Şəhla müəllimə. Üç hərəkət etməməli olduğu sadəcə üç hərəkət. Onu deməyə çalışıram. Etməməli olduğu. Yəni, müəllim işlədiyi şagirdin valideyni tanımalıdır. Yəni, hətta etməməli, yəni tanımamaqdan çəkinməməlidir. Yəni ki, onunla ünsiyyətdən çəkinməməlidir. Yəni, bunu deməliyəm ki, bacardığı qədər. Hətta elə şagirdlərim olub ki, onların valideynlə mən həftədə 3 dəfə, 5 dəfə, hər gün belə onlarla danışmışam ki, o sırf uşağın, belə deyim, inkişafında bir rol olsun. Nəyisə birlikdə valideynlə nəsə edə bilər. Siz növbəti bir hərəkət hansınısa etməsin. Yəni, qəti şəkildə bunu etmək olmaz. Sizin düşüncənizə görə. Hər halda çoxdur. Yəni, sadalamaq olar. Nə qədər istəsəz, hərəkət sadalamaq olar. Yəni, bir də ki, qiyməti şişirtməməlidir məncə. Olduğu kimi. Necədirsə, o qiyməti də şagirdə, yəni ki, bəlkə güzəşt eləməlidir, nəyəsə öyrətməlidir, nəyəsə həvəsləndirməlidir, amma şişirtməlidir. Heç deməməli olduğu üç sözü mənə sadalayın.
Qəti şəkildə bu sözlər onun ağzından çıxmamalıdır. Yəni, konkret söz birləşməsi mi deyim, söz mü deyim, bir ifadə. Aha. Uşağın qarşı bu ifadələr işlədir. Mən səndən razı deyiləm. Məsələn, bunu deməmək şagirdə ki, mən səndən razı deyiləm. Çünki müəllim çalışmalıdır ki, o uşaq... Mən üzr istəyirəm. Bizim reqlamentimizi nəzərə almaq üçün zəhmət olmasa şərh verməyin. Sadəcə olaraq suala konkret cavab verin. Konkret. Konkret. Yaxşı, başla. Konkret cavab. Siz ifadəni işlədin. Mən səndən razı deyiləm. Məsələn, daha çox belə qeyri-etik sözlərdən istifadə etməməlidir. Nalayiq sözlər işlətməməlidir. Bəli, nalayiq sözlər işlətməməlidir. Qeyri-etik sözlər işlətməməlidir. Bir də mənfi heç bir şeydə, tamam. Yəni ki, mənfi heç nə. Mənfi heç. Anladım. Ümumiyyətlə, necə düşünürsünüz? Müəllimlər, ibtidai sinif müəllimləri travma yarada bilirmi? Sualı biraz çox konkret qoydum. Yəni, hə, yox cavabı. Əslində, vaxt qısadır sizdən sadəcə bəli, fikir almaq istəyirəm. Məhz ibtidai sinif müəllimi? Niyə məhz ibtidai sinif müəllimi travma qoyur? Çünki uşaqlar kiçik yaşlarında daha həssas olurlar. Və onlar... Bəli, kiçik yaşlarında daha çox diqqətə, qayğıya ehtiyacları olduğu üçün daha çox ibtidai sinif müəllimindən gördüyü bir şeylər onların yadında qalır və onlara daha çox təsir göstərir. Məncə bizim 20 dəqiqə vaxtımız bitibdir. Elədimi? Məncə. Və istəyirsiniz yekunlaşdıraq. Şəhla xanım, sizə dərin təşəkkürümüzü bildiririk. Gələcək fəaliyyətinizdə böyük nailiyyətlər arz edirik. Və sizin qeyd etdiyiniz kimi o gözəl xoş ətirinizin bütün Azərbaycana yayılmasını arzulayırıq. Yəni o gül dediyiniz o çiçək kimi daha doğrusu. Çox sağ olun, təşəkkürlər. İndi isə biz digər könüllü müsahibimizə keçmək istəyirik. Digər könüllü müsahibimiz Elnarə xanımdır, Elnarə Hüseynova. Elnarə xanım, xahiş edirəm, zəhmət olmasa kameranızı açın, biz sizi eşidirik. Buyurun, dəyərli müsahiblərimiz, söz sizindir. Xəşətdən 20 dəqiqəlik reqlamentimizi nəzərə alaq. Tamam. Sağ olun. Elnarə müəllim, sizi salamlayıram və başlaya bilərik deyə düşünürəm. Özünüzü təqdim edəndən sonra proqram üzrə mövzunu təqdim etməyə başlaya bilərsiniz. Biz sizi dinləyirik. Ola bilər ki, bəzən təqdim deməli mövzunun təqdim etmə zamanı bəzən aralarda suallarla da müraciət edim. Yəni bu normal haldır deyə düşünürəm. Yəni bu sizi çaşdırmasın. Buyurun. Özünüzü ilk öncə təqdim edin, başlayın. Axşamınız xeyir. Mən Elnarə Hüseynova. Cabran Əli Sincabəyət kənd onun orta məktəbində ibtidai sinif müəllimi kimi çalışıram. 2002-ci ildə Azərbaycan müəllimlər institutuna ibtidai təhsilin pedaqogikası və metodikası ixtisası üzrə qəbul olmuşam. Təhsil almanın qəbul formasında 2007-ci ildə bitirmişəm və həmin ildən də pedaqoji fəaliyyətə başlamışam. Buyurun, dərsinizi, mövzunuzu təqdim edə bilərsiniz. Başlayın. Buyurun. Mən fən Azərbaycan dili 2-ci sinif mövzu cümlənin məqsəd və intonasiyaya görə növləridir. Standart 4-1-7-dir, özür istəyirəm, cümlədə duyğu işarələrini yerli yerində istifadə edir. Qeyd edim ki, cümlənin məqsəd və intonasiyaya görə növləri də həmin bu standartın içindədir. Təlim məqsədləri cümlənin məqsəd və intonasiyaya görə növlərini müəyyən edir, nəqli cümlələrə sual verməklə sual cümləsi qurur. İş forması bütün siniflə işləyəcək, fərdi işləyəcək, qruplarla işləyəcək. Üsul olaraq əqli hücum, sual cavab, müzakirə, fəsus iş vərəqləri olacaq, kompüter olacaq, dərslik olacaq. İnteqrasiya fən daxili şagirdə inteqrasiya olacaq, birinci sinifə inteqrasiya edəcək, bir də fənin üstə həyatla əlaqələndirəcək bəzi məqamları. Dərsin tipi induktiv olacaq.
Deməli, əvvəlcədən suallar hazırlamışam, lövhədə asıram. Bugün, daha doğrusu, kompüterdə açıram. Bugün imla yazacaq. Zəhmət olmasa qapını örtün, Azərbaycan dilini nə üçün sevirsiniz? Ora biz qalib gəldik. Buna bir motivasiya kimi baxaq bu suallara. Və burada sual qoymuşam, tədqiqat sualı ki, qurduğumuz cümlələr bir-birindən nə ilə fərqlənir? Növbəti olaraq belə bir şəkil göstərdim uşaqlara və bu bütün siniflərdə işli tapşırıqdır. Burada məqsəd biri reallaşdıracağım mən. Yəni cümlənin məqsəd intonasiyaya görə növlərini fərqləndirir. Deməli, burada birinci şəkildə, şəkildə gördükləriniz haqqında danışın. Yəni uşaqlar hərəsi bir cümlə deyəcək, biri deyəcək ki, gecələr səma qaranlıq olur, gecələr ay ulduz parlaq olur və s. belə cümlələr. Onlar cümlələr dedikcə mən qeyd edəcəm, yazacağım. İkinci cümlə, ikinci tapşırıq, yəni ikinci şəklə baxırıq. Bura ayın səthidir, sizi nə maraqlandırır? Uşaqlarda suallar yanacaq. Ayda həyat varmı? Ayda yaşamaq olarmı? Orada qaranlıq olurmu, isti olurmu, soyuq olurmu, ümumiyyətlə uşaqların nə hansı olar maraqlandırırsa, biz onlardan da nümunələr yazacaq. Sonra üçüncü şəkildə diqqət edin uşaqlar. Hansı hiss keçirirsiniz? Şəkildə böyük bir ay var, qırmızı işıqlı ay var. Gəlbi ki, uşaqlar onu görən kimi mütləq heyrətlənəcəklər, təəccüb hissi keçirəcəklər. Və ay aman, ay nə böyükdür, belə cümlələr quracaqlar, biz bu cümlələri qeyd edəcəyik. Dördüncü şəkil. Yoldaşlarınızın ay haqqında danışmalarını xahiş edin. Məsəl üçün, necə xahiş edərik? Zəhmət olmasa mənə ay haqqında danış. Xahiş edən mənə ay haqqında bildiklərini məlumat ver və s. Sonra cümlə işlənmə yerinə və intonasiyaya görə cümlənin növləri. Yəni biz o tapşırığı bitirmirik. O tapşırıq qalıb hələ. İşlənmə yerinə və intonasiyasına görə cümlənin növlərini. Biz birinci sinifdə bu dərsi keçmişik çox qısa formada, yəni dərindən keçməmişik. İstər-istəməz həmin oradan uşaqların yanında müəyyən məqamlar qalır. Uşaqlar cümlənin məqsəd və intonasiyaya görə neçə növ var idi? 4 növ var idi. Nəqli cümlə, əmr cümləsi, sual cümləsi. Təbii ki, uşaqlar səsləndirirlər. Unutduqları məqamda yadlarına salıram, kömək edirəm. Nəqli cümlələr bizə xəbər məlumat verirdi. Sual cümlələri, əmr cümlələri, nida cümlələri, funksiyaları haqqında danışandan sonra mən təkrar birinci tapşırığa qayıdacağım. Baxın, burada belə bir iş vərəqləri var. Hazır uşaqların qarşısına qoymuşam ki, vaxt getməsin. Birinci tapşırıqda qurduğumuz cümlənin növünü müəyyən edin. Burada artıq məqsəd biri reallaşdırıram mən. Şəkildə gördükləriniz haqqında artıq bu cümlələri qurublar uşaqlar. İndi burada qurduqları cümlələri bura yazacaqlar. Birinci şəkilə aid cümlələr yazılacaq nəqli cümlələrin qarşısında. Bir neçə cümlə təbii ki. Sual cümlələri, ikinci şəkil sual cümlələri. Sonra, sual cümlələri, üçüncü şəkil nida cümlələri, dördüncü şəkil əmr cümlələri. Təbii ki, ola bilsin kimsə səhv yaza bilər, bunu qiymətləndirmədən nəzərə alacağıq. Bu, fərdi tapşırıq oldu. Bundan sonra mən keçirəm qruplarla işə. Qruplarla işdə məqsəd 1 və 2-ni, həm 1-i, həm də 2-ni, ikisini reallaşdıracaq. Bax, birinci tapşırıqda verilmiş cümlələrin növünü müəyyən et, durğu işarələrini düzgün yerləşdir. Standartımızda durğu işarələrinə toxunmuşduq. Azərbaycan Xəzər dənizinin sahilində yerləşir. Yəni, uşaq mənə edəcək ki, bu nəqli cümlədir və qaydadan bilir ki, nəqli cümlənin sonunda fikir bitir, sonunda nöqtə qoyulur. Ura, biz qalib gəlmişik, zəfər bizimdir, yarışa sən də qatılacaqsan, şəklərə su ver. İkinci tapışığımız birinci qrup şey, vergül qrupudur, yəni qrupu belə adlandırmışam. Altından xət çəkilmiş sözlərə sual verməklə nəqli cümlələri sual cümləsinə çevir. Burada isə məqsəd iki reallaşır, nəqli cümlələri sual cümləsinə çevir. Digər qrupumuz nida qrupudur. Tapışıqlar bir qədər fərqli olsa da format eynidir. Yəni, istəyirsiniz oxuyayım, yəni, vaxt getməsin, ya, oxumayayım, necə məsləhət deyiləm. Yox, görünür, aydındır, davam edeyim. Aha, sonraki növbəti qrupumuz sual qrupudur. Burada isə bir qədər diferensiyalı nəzərə alaraq tapşırıb bir qədər çətinləşdirmişəm. Cümlənin məqsəd və intonasiyasına görə növlərinə aid cümlələr qur. Yəni, uşaq artıq bunu seçmir, özü qurur. Növbəti qrup işlərini təqdim edirlər uşaqlar, müzakirə edirik. Sonra nəticə məlumləşdirilmədir. Bu dərs sonunda nə nəticə gəldik? Cümlə bitmiş fikrə deyilir. Cümlələr hansısa bir məqsədlə qurulur. Cümlənin məqsəd və intonasiyaya görə 4 növü var. Bundan sonra yaradıcı tətbiq etmədi. Kiçik mətn qurun, cümlələrin məqsəd və intonasiyaya görə növünü təyin edin. Yəni, uşaqlar kiçik mətn qururlar.
özləri də cümlələrin növünü təyin edirlər. Sonra qiymətləndirmə aparıram. Meyarlar götürmüşəm, cümlənin növlərini müəyyən edir, müzakirədə iştirak edir, tapşırıqları yerinə yetir, əməkdaşlıq yetirir. Və qeyd edim ki, burada müəyyən səriştələrdə uşaqlarda formalaşıb, ünsiyyət səriştəsi, təfəkkür, fikirlərini əsaslandırır. Sonra əməkdaşlıq, bu səriştələr də formalaşır uşaqlarda. Bir tapşırığı verdik, mətni oxuyun, yəni bir mətn vermişik yəni kitabdan, mətni oxuyun, 5 nəqli cümləni sual cümləsinə çevirib yazın. Sonuncu slaydı da zəhmət olmasa açın. Burada 2 slayd var, biri kiçik summativ qiymətləndirmənin nümunəsidir, biri də diagnostik. Əvvəlcə diagnostik açdım, diagnostik qiymətləndirmədə deməli dil qaydalarını əhatə eləyir. Burada isimdən də sual salmışam, söz birləşməsindən də bir sual feildən, biri xüsusi ümumi isimlərdən salmışam, cümlənin növündən salmışam, sonra hərəkətdən tamam. Bir sual burada verəcəm. Məsələn, yazmışsınız ki, qeyd eləmişsiniz ki, suallarınızda yaxın mənalı sözlərin qarşılıqlarını yazın. Aha. Yazın. Bu sualla nəyi ölçməyə çalışmışsınız? Nəyi yoxluyursunuz bununla? Uşaqlar həm burada yaxın mənalı sözləri, yəni əlamət bildirən sözləri tanımırlar, bir onu ölçürəm. Həm də sözlərin mənalarını dərk eləyirlər və onlara yaxın mənalı sözlər tapa bilirlər. Diagnostik qiymətləndirmədə sualları qurarkən, diagnostik qiymətləndirməni ümumiyyətlə tərtib eləyərkən nəyə əsaslanırsınız? Diagnostik qiymətləndirməni tərtib edərkən uşağın ilkin bilik və bacarığını yoxlamaq istəyirəm və qarşıda nə öyrədəcəm ona, necə öyrədəcəm? Yəni, uşaq hansı səviyyədədir və mən hardan başlayacağım? Aha, aydındır. Baxın, siz qrup işləri verdiniz uşaqlara. Hər qrupun qrup işi fərqli aspekti əhatə eləyirdi. Yəni, hər qrup işi sizin yəni qoyduğunuz məqsədlərin ayrı-ayrı hissələrini əhatə eləyirdi. Sonda dərsinizin uğurlu olmadığını, yəni uşaqların yəni dərsinizdə qoyduğunuz məqsədə çatmağınızı necə müəyyənləşdirəcəydiniz? Qrup işlərində tapşırıqlar eyni tipdir, sadəcə olaraq məzmunu fərqli aspektlərdir. Bəzində durğu işarəsidir. Digər qrup işində artıq intonasiyaya görə növünü müəyyənləşdirmədir. Ona görə biraz fərqlidir. Yəni bilmək istəyirəm ki, baxın burada fərqlidir. Ona görə soruşmaq istəyirdim ki, sonda bütün şagirdlərinizin sizin qoyduğunuz məqsədlərə çatmasını necə əmin olacaqdınız ki, bəli, uşaqlarım öyrəndilər, mən bugün dərsim üçün qoyduğum məqsədə nail oldum. Yaradıcı tətbiq etməmiz var burada. Uşaqlar kiçik mətn quracaqlar və cümlənin məqsəd və intonasiyaya görə növlərini təyin edəcəklər. Yəni, orada mətn quranda artıq cümlələri qurarkən onlarda durğu işarələrini də mən görəcəm. Yəni, durğu işarələrini qoyanda onu da görəcəm. Həm də qeyd edəcəklər qarşısında mötərizə açıb ki, bu hansı cümlədir? Yəni, hər ikisini görəcəm. Tamam. İndi zəhmət olmasa deyin, siz formativ qiymətləndirməni tərtib eləyərkən nəyə əsaslanırsınız? Nəyi əsas götürürsünüz? Deməli, formativ qiymətləndirmə əslində öyrənməni yoxlayır. Yəni, bugün biz nə öyrəndik və sabah nə öyrənəcək, nəyi öyrənə bildik, nə çatmır, nə qalıb, hansı qaranlıq məqamlar var. Yəni, mən formativ qiymətləndirməyə bir növ qiymət qoymaq kimi baxmıram. Əslində, sabah görəcəyimiz işlərə baxıram ki, yəni, sabah nə iş görəcəyik. Yəni, bugün uşaqlar hansı məqamlar qaranlıq qalıb və nəyi yaxşı görür. Aydındır. Aydındır. Bayaq bir tapşırıq qoymuşduz durğu işarələri ilə bağlı. Görürsünüz ki, şagird nida cümlələrində, yəni nidanı qoymağı tərəddüd eləyir. Bəzən var idi orada bir sual ki, çiçəklərə su ver. Bəli. Məsəl üçün tutalım deyirəm. Bəzən tərəddüd eləyir. Nöqtə mi qoysun, nida mı qoysun, ona necə yönləndirərdiniz?
Kömək eləmək yoxsa konstruktiv rəy vermək? Yəni səhv qoyub yoxsa kömək eləməliyəm? Tərəddüd yaşayır uşaq. Yəni gah nöqtəni qoyur, istəyir nidaya çevirsin. Siz hiss eləyirsiniz ki, uşaq tərəddüddədir. Yəni necə başa salarsınız onu? Necə rəy verərsiniz? Necə gülləndirərsiniz? Deməli, nida cümlələri bu əslində əmr cümləsidir. Deməli, nida cümlələri xüsusi bir cümlə deyil. Əslində, nəqli cümlələri xüsusi emosiyanı biz tələffüz edəndə nida cümləsinə çevrilir. Məsələn, əgər orada hisslər varsa, tutaq ki, biz deyilmək... Şagirdə bunun, o əlbəttə indi o nəzəri hissəni mən soruşmuram. Şagirdə onu necə izah eləyərsiniz ki, necə tapsın ki, bu burada hansı işarə qoyulmalıdır? Əgər ona tapşırıq varsa, yəni hisslər yox, tapşırıq varsa, nəyəsə etməlidirlərsə, deməli bu əmr cümləsi bura nöqtə qoyacaq. Nəyəsə həyata keçirmək. Baxın, tapşırıq, bəli, sizin yəni verilmiş cümlələrin növünü müəyyən et, durğu işarələrini düzgün yerləşdir. Çiçəklərə su verir, uşaq çaşır biraz. Burada tapşırıq verilib. Yəni sizə nəsə tapşırılır ki, siz nəyəsə edəsiniz. Əgər sizə nəsə tapşırılırsa, bu əmr cümləsi olur artıq. Bura nöqtə qoyuruq. Aydındır, təşəkkür edirəm. Nümunəli zəhmət olmasa göstərin. KSG-də deyəsən gördüm. Bəli. KSG-də 10 sual hazırlamışam. Deməli, bunlardan ilk 4-ü 1-ci səviyyəni əhatə edir. 3 dənəsi 2-ci səviyyəni əhatə edir. 8, 9, 3-cünü, 10-cu isə 4-cü səviyyəni əhatə edir. Cümlə nə deyilir? Burada xatırlama mərhələsi, aşağı təfəkkür səviyyə sualdır, 5 bal. Yəni, deməyə ehtiyac var, bunları bilir. Yox, mən orada görə bilirəm, yəni ümumilikdə yəqin ki, 100 baldır. 10-cu suala baxmaq istəyərdim. Hadisələrin səbəbini müəyyənləşdirin. Cümlələri tamamlayın. Cümlələri tamamlayın. Bunu mətn vermişsiniz, verəcəksiniz uşağa, yoxsa bunu uşağa dinləyin. Yox, mətn kitabda var. Biz elədik ki, keçən dərsimizdə mətni artıq oxumuşuq. İndi o mətnə görə bu sualı cavablandıracaq. Keçən dərsdə? Axı KSG-ni siz bəyəm keçən dərsə görə hazırlayırsınız? Yox, üzr istəyirəm. Yəni demək istəyirəm ki, bu bölmədə, bölmənin sonunda biz KSG-i keçirdik. Bu bölmədə bu mətn oxunulub. Dərsdə keçdiyiniz mətni KSG kimi verirsiniz? KSG o həmin mətnindən suallar verirsiniz. Yəni bir ekvivalent mətn deyil də həmin mətni əsas götürərək verirsiniz və bu 20 ballıq sualdır. Əslində, bu Məhəmmədin nağıldır. Bu kitabda bir hissə verilir və biz bunu, amma mən bunu daha geniş bir mütləq edirəm. Aydındır. Zəif uşaqlarınız var, 4-cü sinif olmaqlarına baxmayaraq. Oxumaqda, yəni çətinlik çəkirlər, oxuyub anlamada çətinlik problemləri var. Hansı tədbirləri görərsiniz? Çətinlik çəkən uşaqlara xüsusi yanaşaram, məsələn, əlavə... Necə? Onların, birsiz, məsələn, çətinlik çəkən uşaqlar iki formada olur. Bir, ümumiyyətlə zəif qavrayanlar, bir də müəyyən məsələlərə görə yaxşı hazırlaşa bilməyən uşaqlar. Əgər söhbət zəif qavrayan uşaqlardan gedirsə, bunlara asan tapşırıqlar, biraz onların başa düşdüyü əlavə tapşırıqlar verirəm. Həm ev tapşırıq kimi, həm də əlavə götürürəm, əlavə məşğulların. Dərsdən sonra müəyyən qədər bir yarım saatimi, 45 dəqiqəmi. Ümumiyyətlə, biz zəif uşaqlarla belə əlavə məşğul oluruq. Yox, əgər Aydındır, reqlamenti də nəzərə alaq. Buyurun, hörmətli psixoloqumuz, buyurun, söz sizindir. Təşəkkür edirəm sizə, Elnarə müəllimə. Sağ olun, siz sağ olun. Çox sağ olun, müəllimə. Salamlayıram sizi, Elnarə müəllimə. Sağ olun, sizə də, sağ olun, sizə də alqışlayıram cəsarətinizə görə, uğurlar arzu edirəm. Mən bayaq zamanımız yetmədi, situativ sual verə bilmədim müəlliməmizə, amma sizə birinci elə bundan başlamaq istəyirəm. Çox maraqlıdır mənə bunun cavabı. İndi müəllimənin sualına cavab olaraq dediniz ki, zəif uşaqların var sinifdə və bölünmüşsüz kateqoriyalara, yəni öyrənə bilməyən, zəif öyrənə bilən, qavramaz zəif uşaqlar, bir də ki, müəyyən səbəblərdən şəraitə görə. Bir situasiya düşünün, rəhbərlik sizə tapşırıq verib. Tələb qoyub daha doğrusu, sinifinizdən iki uşağı seçib ona verməlisiniz ki, onlar yeni bir sinif yaradırlar. Olur məktəblərdə, sinif komplektləşdirəndə belə problemlər bəzən çıxır ortaya. Siz kimi seçib verərdiniz? Var mı nəzərinizdə elə bir uşaq? Və yaxud da bu məsələni necə həll eləyərdiniz? Mən ən zəifləri seçməzdim, ən güclü uşaqı seçməzdim, yəni səmimi etiraf edəyim də. Orta səviyyə uşaqlardan seçərdim, əgər
məcbur idim səbəbən. Ümumiyyətlə uşaqlarımı paylaşmaqla sevmirəm. Çünki hamısı doğma. Anladım. Onları vermək, yəni onları sinifdən çıxarmaq necə təşkil olunur? Necə eləyəcəksiniz bunu? Prosesi biraz mənə çox xahiş edirəm. Çox çətin sualdır bu. Çünki düzü doğrusu mən uşaqlara o qədər çox öyrəşirəm ki, o qədər çox sevirəm ki, həm də uşaqlar da məni sevir. Yəni mənə görə pis uşaq yoxdur. Bütün uşaqlar. Çox çətin bir tapşırıqdır bu. Sadəcə siz dediniz tələb qoyulub artıq. Yəni mən bilmirəm. Mən kimi verə bilərdim? Mən bu suala cavab verə bilərdim. Yox, yox, kimi vermək önəmlidir. Siz seçdiniz artıq. Siz bunu necə icra edəcəksiniz? Necə icra edəcəksiniz ki? Belə deyədən nə şiş yansın, nə kebab? Mən uşaqla söhbət apararam. Deyərəm ki, digər müəllim məndən də yaxşı müəllimdir. Daha yaxşı davranacaq sənə. Orada gəlib məni tez-tez görəcəksən. Sadəcə mən istəyirəm ki, sən bizim sinifimizdə yaxşı uşaqlardan birisən, gedib orada da nümunəvi şagird kimi davam eləyəsən və mən səninlə fəxr edirəm. Növbəti bir sualım da, Elnarə xanım, çox üzr istəyirəm, zamanımız çox azdır. Necə düşünürsünüz? Ümumiyyətlə, yaxşı oxuyanlarla, pis oxuyan uşaqların, zəif oxuyan uşaqların belə siniflərdə ayrılıb, ayrı-ayrı siniflərdə oxuması sizcə doğrudurmu? Doğrudursa belə hesab eləyənlər də var. Doğrudursa bu kimin xeyrinədir? Kimin ziyanlıdır? Bu uşaqların xeyrinədir. Çünki məsələn bir sinifdə yüksək qavramalı uşaqlar, bir də qavraması zəif olan uşaq, müəllim bəzən orta mövqe tutur, bəzən xüsusi yanaşır, bəzən 45 dəqiqədə bunu çatdıra bilmir. Amma məncə ayrı olsalar, o yüksək səviyyəli uşaqlardan tamam başqa proqramla işləyər müəllim və digər uşaqlarla da onlara uyğun proqramla. Mənə elə gəlir ki, bu uşaqların xeyrinə olar. Hər iki qrupa xeyirdir deyirsiniz. Bəli. Xoşbəxtsinizmi müəllimə? Elnarə müəllimə, xoşbəxtsinizmi? Əlbəttə. Müəllim olmaq. Nə sevindirir sizi? Sizin üzünüzü nə güldürür? Peşəm, ailəm, öz uşaqlarım, işim, uşaqların konkret sevgisi. Konkret şagirdlərin sevgisi. Aha, çox bəli. Güzel. Vaxtımız var mı? Bəli, 2 dəqiqə vaxtımız var. Aha, vaxtımız varsa mən növbəti sualımı ünvanlayım. Bayaqki müəlliməyə də vermişdim o sualı. Təsəvvür eləyin ki, bizim qalaktikamızda yeni bir planet yaradılıb və bu planetdə gedib yaşama haqqımız var, ancaq insan olaraq yox. Siz nə olaraq gedib orada yaşamaq istərdiniz? Mən kitab olaraq. Çünki çox kitabları çox istəyirəm. Kitabxanam var. Çox gözəl. Öz övladınıza necə? Sizin kimi bir müəllim arzu edərdiniz? Əlbəttə. Özəlliyinizi hiss eləyirsiniz. Şagirdlərinizə əsas göstərdiyiniz təsir. Deyilənə görə, daha doğrusu belə hesab edirlər ki, uşaqlar, daha çox siniflər sinif rəhbərlərinə oxşuyurlar. Sizin nəyiniz oxşuyurlar? Hansı xüsusiyyətlərinizə bənziyirlər olar? Nə verə bilmişsiniz olaraq? Sevgi vermişəm ən çox. Vətənə sevgi, doğru danışmaq, haqlarını müdafiə eləmək. Yəni, bütün uşaqlarım vətəni sevirlər. Başqa cür sevirlər, yəni fərqlənirlər. Çox güzel. Təşəkkür edirəm sizə. Mən də sizə. Çox sağ olun, müəllim. Son olaraq bir sualım da var idi, çox qısa. Kesigeni özünüz hazırlamışdınız mı? Yazını, özünüz, yəni sualları tam özünüz tərtib etmişsiniz mi? Məzmun olaraq da. Bəli, özüm tərtib etmişəm. Sadəcə son, axır vaxt idi biraz. Təşəkkür edirəm. Sağ olun iştirakınız üçün. Çox sağ olun. Hər kəsə xüsusi təşəkkür edirik. Və bir daha könüllü müsahiblərimizə və bu müsahibə mərhələsində bizə könüllü kömək edən komissiya üzvlərimizə dərin təşəkkür edirik. Mənim bir dərin təşəkkürüm də var. Dərin təşəkkürüm... bizim könüllü müsahiblərimizi alqışlayan insanlaradır. Çünki cəsarəti alqışlamaq, ümumiyyətlə inkişafa töhfə verən şəxsləri alqışlamağın özü də bir böyük bir ürəkdir. Onun üçün mən onlara da təşəkkür edirəm və xüsusi minnətdarlığımı bildirirəm. Əziz həmkarlar, yəqin razılaşarsınız ki, müasir dövrün əsas bacarıqlarından biri təhlil etmək, nəticə çıxarmaqdır. Əslində bunu biz demirik, tədqiqatlar belə deyil.
Burada hər kəsin özü üçün çıxara biləcəyi dərslər var. Əsas odur ki, özümüzü inkişaf etdirmək istəyində olaq. Məsələn, mənim də nitqimdə i kimi məqamlar var. Mən bu məqamların üzərində çalışıram ki, nitqim daha qüsursuz olsun. Yəqin ki, siz də məni dəstəkləyərsiniz ki, özümüzün inkişaf etdirməli tərəflərimizi qəbul etmək və onun inkişafı üçün çalışmaq olduqca önəmlidir. Yaxşı bir ifadə var, müəllim olmaq istəyən hər kəsin məqsədi öz fikirlərini çatdırmaq deyil, ağılları hərəkətləndirmək olmalıdır. Hər zaman inkişaf xəttində olmaq və daha çox insana təsir etmək diləyilə növbəti könüllü müsahiblərdə görüşənə dək. Məlumat üçün bildirim ki, könüllü müsahib hər həftənin çərşənbə axşamı və cümə günü yayımlanır. Bizim digər könüllü müsahib buraxılışımızda bugünkü könüllü müsahiblərimizi dəyərli komissiya üzvləri qiymətləndirəcək. Gözəl günlərə. Sağ olun. Çox sağ olun.